hər bir bacı qardaşımın ürəklərini sənin qarşıva gətirirəm. İsa'nın ismi ilə. O ürəklər ki, qoy hamısı sənə tabe olsun. O ürəklər ki, ya Rəbb, bağlı klapanlar varsa, hamısı açılsın. Nə o yerdə, o qəlbdə düzgün işləməyən, nə damar qapanması varsa, qoy onların hamısı sənin güclü kəlamın vasitəsilə o damarlara, o qapanmaları sənin odun, alovun gəlsin və o yeri açsın deyə dua edirəm. Sənin güclü, qüdrətli adın qoy ürəklərin hər bir sahəsini işıqlandırsın. Halleluya. Ata, böyrəklər üçün dua edirəm. O böyrəklər ki, ya Rəbb, nədən, niyə? Ya Rəbb, xəstə oldular, ya Rəbb. Çürüməyə doğru gedirlər, ya Rəbb. Ancaq biz bilmirik ki, biz sənin sözünü bilərik. Sənin kəlamın necə ki deyir ki, mənim yaralarımda siz şəfa almısınız. Qoy o iman, o güc, o qüvvə, səndən gələn o kəlamın gücü, qüdrəti böyrəkləri tamamilə sağalsın. Qoy ata hər bir kəs əlini böyrəklərinə qoysun və desin ki, mən, ya Rəbbi Məsih, sənin yaralarında şəfa almışam. Mən şəfalıyam. Çünki bu şəfanı sən öz qanınla, öz bədəninlə, tamamilə o yerdə gördüyün iş vasitəsilə mənə satma aldın və verdin. Mən sənin yaralarında şəfa almışam. Qoy o böyrəklərə sənin gücün elə gəlsin ki, böyrəklər hər bir ab-ı havadan təmizlənib, sənin müqəddəs ruhunun təqdisi ilə, təmizlənməsi ilə, tamamilə çirkablardan azad olmaqla, çürüməzlikdən azad olmaqla, tamamilə yenilənsin və təzələnsin. İsa Məsihin ismi ilə. Ata, sən qarşıva gətirirəm. Sənin əllərinə verirəm, ya Rəbb. Gözləri sənin qarşıva gətirirəm. Görməyən gözlərə, eşitməyən qulaqlara qoy sənin şəfan axsın. Uzağı görməyən, yaxını görməyən, sənin kəlamını görməyən gözlərə qoy elə bir qüvvə, elə bir güc gəlsin ki, hər bir göz, yaxını da, uzağı da, sənin kəlamını da aydınlıq içində görə bilsin. Sənin aydınlığın gözlərin qarşısında olan bütün torları götürsün. Bütün natəmizliyi götürsün. Eşitməyən qulaqlar tamamilə açılsın. Sənin kəlamın elə bir gücə malikdir ki, ya Rəbb, necə ki ata sən ağzından, çıxartdığın tüpürcəyinlə, palçıqla, sən ata gözləri, qulaqları açdın, dilləri açsın, ya Rəbb. Eləcə də ata, qoy sənin ağzından çıxan o kəlam öz qüdrəti ilə gəlsin və gözlərə aydınlıq versin, qulaqlara aydınlıq versin, dillərə açılış versin. O dillər ki topuq vurur, o dillər ki danışan zaman ilişmə olur. O dilləri sənin elə gücün, qüdrətin gəlsin ki, o güclə, o qüdrətlə dillər artıq ata, sənin paralelində işləməyə başlasın. İsa Məsihin ismi ilə. Sənin qanını bəyan edirəm. Dillərə, qulaqlara, gözlərə. İsa'nın ismi ilə. Ata, təzyiqdən, şəkərdən əziyyət çəkən, daima o təzyiqin əsarətində yaşayan, şəkərin əsarətində yaşayan, dünyadan olan o dərmanlarla yaşayan hər bir bacı qardaşımı sənin qarşıva gətirirəm və dua edirəm. Dua edirəm. Ya Rəbb, səndən istəyirəm, vəh ruhu, hikmət ruhu gəlsin və bütün o təzyiq, şəkər tamamilə bədənlərdən yox olsun. Sənin vəhinlə, sənin hikmətinlə, verdiyin o güclü, qüdrətli şəfa ilə, axıtdığın qan vasitəsilə, ya Rəbb, qırıldığın o bədənlə, qoy ölü hüceyrələr dirilməyə başlasın. İsa Məsihin ismi ilə. Hər bir bədəndə olan şəkərin əlamətləri, təzyiqin əlamətləri yox olsun deyə dua edirəm. İsa'nın ismi ilə. Ata, sənin qarşıva gətirirəm. Səndən istəyirəm və səndən diləyirəm, ya Rəbb. Mən dünyaya getmirəm. Mən insanlardan bu imdadı diləmirəm. Bu imdadı yeganə, yeri göy yaradan,
bizim üçün çarmıxı qəbul edən, bizim üçün göylərdən yer üzünə inən, bizim üçün qan axıdan, sümükləri qıralan, ölən və dirilən İsa Məsihimdən diləyirəm. O şəfa elə axın gəlsin ki, bədənləri tamamilə azad etsin. Bədənlər sənin şəfanla axın dolsun. Beyin, düşüncə, şuur üçün dua edirəm. O beyinlərdə, o düşüncələrdə ki, hələ də köhnəliyin qalıqları qalıb. O köhnə qalıqlardan, köhnə adət-ənənələrdən. Yəni ki, o dildə, ağızda köhnə adət-ənənələr qalıb. Dil dolaşır, yenə də o köhnəliyi iqrar edir. Və dua edib sənin yeniliyini bəyan edirəm şuura, ağla, beyinə, düşüncəyə və dilə. İsa'nın ismi ilə. Köhnə qalıqları bağlayıram, batıram. Köhnə adət-ənələri bağlayıram, batıram. Dipsiz dərinliklərə və sənin müqəddəs ruhunun atəşi ilə qoy şuur, beyin, düşüncə, dil tamamilə hər bir natəmizlikdən azad olub, yeniliklə əvəz olunsun. İsa Məsihin ismi ilə. Ata, sən qadirsən. Səndə hər şey mümkündür. Mümkün olmayan heç bir şey yoxdur. Əyağın ağrıları üçün dua edirəm. Qolların gücsüzlüyü üçün dua edirəm. Əyağın yeriməməzliyi üçün dua edirəm. O əyaqlar ki, revmatizmadan, o əyaqlar ki, böyrəkdən gələn hər bir natəmizlikdən yeriyə bilmir. Və dua edib sənin əllərinə verirəm. O əyaqları sənin atəşin axsın. O əyaqları sənin gücün, sənin qüdrətin axsın. Əyaqlar tamamilə bərpa olsun. Qollar gücsüzlükdən azad olsun. Sənin qanunla. Sənin yeniliyin qollara, əyaqlara gəlsin. Bədənlərə, hüceyrələrə, orqanlara gəlsin. O yenilənmək ata onu ancaq və ancaq sən edə bilərsən. Heç bir kəs bədəndən bir şey yeniləyə bilməz. Yeganə, güc sahibi sənsən. Sən ata, hərəkətə keçəndə bütün hüceyrələr yenilənməyə başlayır. Hər bir qocalmış, fəaliyyətini itirmiş, hər bir stroydan çıxmış orqanlar, hüceyrələr tamamilə yenilənməyə başlayır. İsa'nın ismi ilə, yeniləri ilə əvəz olunmağa başlayır. Ata, sən qadirsən. Sən yerin göyün Rəbbisən, ata. Səndən istəyib, səndən diləyirəm, ya Rəbb. Uca adın, qüdrətli adın, yeri, göy yaradan adın, ata. Qoy göylərdən axın gəlsin. Gəlsin ki, bütün bədənləri, orqanları tamamilə fəaliyyətini bərpa eləsin. İsa'nın ismi ilə. Qoy ata, hər bir kəs sən qarşında diz çöksün. Ya Rəbb İsa Məsih. Ya Rəbb İsa Məsih, sən mənim Rəbbimsən. Diz çöksün, imtina edən dillər bugün sən qarşında dayansın. Ya Rəbb İsa Məsih, həqiqətən sənin dirilişini, sənin yeniliyini qəbul edirəm. Sənin şəfanı qəbul edirəm. Sənin əbədiyyatını qəbul edirəm. Qoy bütün evlərə, ailələrə, ürəklərə o yenilik qədəm qoysun. Yerin, göyün səması, o bulutların gözəlliyi, o səmanın gözəlliyi qoy ürəklərə, evlərə axsın. Hər bir vəziyyət sənin gəlişinlə, evlərdə, ürəklərdə tamamilə dəyişilsin deyə dua edirəm. Köhnələr keçdi, hər şey yenidir deyən Rəbbin gücü, qüdrəti axsın. Və həqiqətdə köhnələrin keçdiyinə imanla yanaşılsın. Və yenilik qəbul edilsin. Yenilik həyata keçsin evlərdə, ailələrdə, ürəklərdə. İsa'nın ismi ilə. Öd üçün, qaraciyər, ağciyər, bronxlar üçün dua edirəm. Damarlar üçün dua edirəm. O insanlar ki, ata bunun köhləsidirlər. O insanlar ki, dərman içərik bütün bədənlərini tamamilə stroydan çıxarırlar. Və o dərmanlar sənin şəfanla əvəz olunsun. Sənin həyat çörəyinlə əvəz olunsun. Sənin göndərdiyin, ya Rəbb, göylərdən gələn həyat çörəyi ilə əvəz olunsun, ya Rəbb. Hər gün sənin kəlamını yeməklə insanlar o şəfanı tam qəbul etsin deyə dua edirəm.
Qoy ciyərlərə, bronxlara, qoy mədə bağırsağa sənin şəfan axsın. Qoy buruna, boğaza sənin şəfan axsın. O şəfa ki, axın gəlsin. Damaqları sənin şəfan axsın. Diş diblərinə sənin şəfan axsın. Ətə, qana şəfa axsın. İsa'nın ismi ilə. Bədən hüceyrələri tamamilə natəmizlikdən azad olub sənin şəfanla tamamilə yenilənsin. İsa Məsihin ismi ilə. İsa Məsihin diri adıyla səndən diləyirəm. Qoy artıq ata, heç kim deməsin mən xəstəyəm. Qoy hər kəs desin, mən İsa Məsihin yaralarında şəfa almışam. O şəfa mənim içimdədir. O şəfa mənə axıb. Artıq mən yenilənmişəm. Mən göylərdən yaranmışam və mən göylərin övladıyam. Qoy hər bir kəsin dili, ağzı, hər bir natəmizlikdən təmizlənsin və sənin təmizliyində əvəz olunsun. İsa'nın ismi ilə. Ata, sən qadirsən. Səndə mümkündür, ya Rəbb. Çünki sən bunun üçün yer üzünə gəldin. Göylərdən bədən aldın və yer üzünə gəldin. Bəşər oldun, sən yer üzünə gəldin. Və bizi azad etmək üçün, insanlığı azad etmək üçün, sənin güclü, qüdrətli kəlamın axın-axın evlərə daxil olsun. Axın-axın ürəklərə daxil olsun. Və ürəklər sənin şəfanla dolsun deyə dua edirəm. Qoy hər bir kəs sənin kəlamında olan o yüyəni ağzına qoysun və sənin yüyəninlə yüyənlənsin deyə dua edirəm. Hər bir kəsin həyatında sənin o gözəl adın, müqəddəs adın, hər bir kəsin evində, ailəsində, o evlərin ən gözəl güşəsində sənin taxt-tacın qoyulsun. Əsasda ürəklərdə, daxillərdə sənin müqəddəs ruhun yerləşsin və onların idarəsini təmin etsin. Qoy insanlar artıq həkimlərə, xəstəxanalara axışmasın. Qoy insanlar sənin dərgahına axışsın. Sənin o gözəlliyində yaşamaq üçün, sənin yollarını tanımaq üçün. İnsanlıq tamamilə natəmizlikdən, məhvdən azad olub sənin yeniliyinlə əvəz olunsun deyə dua edirəm. İsa'nın ismi ilə. Ata, qadirsən sən. Hər bir işsizi işlə təmin etməyə, hər bir evsizi evlə təmin etməyə, hər bir köhnəliyi yeni ilə əvəz etməyə sən qadirsən. Ürəklərin planları qoy sənin tərəfindən həyata keçsin. Çünki sən bizi bizdən çox sevən bir atasan. Ya Rəbb, sən şükür olsun. Minnətdarıq sənə ata. Halleluya. Amin. Amin. Amin.